Mən Vəli Babayev, 64 yaşım var. Geri dönüb baxanda, yaxşı ki yaşamışam, yaxşı ki etmişəm dediyim çox şey var. Yaş ötsə də ruhum hələ də gəncdir. Artıq bir aydır ki, Asan Xidmət Mərkəzində könüllü olaraq çalışıram. Hər gün insanlara kömək etmək, onların işini asanlaşdırmaq sözlərlə ifadə oluna bilməz. Vətəndaşların üzündə təbəssümü görəndə anlayıram ki, mən doğru qərar vermişəm. Bugün əminliklə deyə bilirəm ki, aktiv və faydalı həyatın yaşı yoxdur.